Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Əsən dəqiqə. Bakıda məktəbdə dava baş verib, yaralılar var. Azərforum xəbər verir ki, Bakı şəhəri 75 nömrəli məktəbdə bıçaqlanma olmasına dair yayılan məlumata aydınlıq gətirilib. Məktəbdən apanın sorğusuna cavab olaraq bildirilib ki, 24 noyabr 2023-cü il tarixində 7-ci sinifdə təhsil alan iki şagird arasında müvafiq səbəblərə görə şagirdlərin adları qeyd olunmur, tənəffüs vaxtı mübahisə yaranıb. Mübahisə zamanı şagirdlərdən biri əlindəki naməlum əşya ilə digər məktəblinin qarın nahiyəsini cızıb. Məktəb rəhbərliyi tərəfindən dərhal məsələyə müdaxilə edilib. Xəsarət alan şagird məktəbin tibb işçisi tərəfindən yoxlanılıb və ciddi bir xəsarət aşkar olunmayıb. Daha sonra hər iki şagirdin valideynləri məktəbə dəvət olunaraq onlardan izahat alınıb və akt tərtib edilib. Hər iki şagirdin valideynləri arasında qarşılıqlı anlaşma yaranıb, övladlarını daha ciddi nəzarət edəcəklərini bildiriblər ədəyə qeyd edilib.